Salam əzizlərim, hər vaxtınız xeyir olsun. Mən bugün sizlər üçün evdə mangal salatının və mangal kebabının hazırlanma qaydasını bölüşürəm. Gördüyünüz kimi, mən doğranmış ətləri şişlərə çəkib və üzərindən duz səpələmişəm. İndi isə digər şişlərimi götürürəm və badımcan, pomidor, şirin biber və acı biberimi şişlərə çəkirəm və hazır vəziyyətə gətirirəm. Və sonra isə mangalımızı qalayırıq və ətlərimizi əvvəlcə salatımızın ərzaqlarını, sonra isə ətlərimizi qoyaraq bişiririk. Və gördüyünüz kimi, əzizlərim, mangalımızı yandırırıq və hazır vəziyyətə gətiririk. Və gördüyünüz kimi, badımcan, biber və pomidorumuzu bu cür şişə çəkirik, hazır edirik. İndi isə mangal kebabımız üçün, mangal salatımız üçün, yəni salatımız üçün bir ədəd iri soğan götürürəm və göyərti olaraq reyhan və kişniş şüyüddən istifadə edirəm. Bunları xırda-xırda doğrayıram və bu cür götürdüyüm bir qazana əlavə edirəm. Gördüyünüz kimi, kebab salatımız çox gözəl bir şəkildə bişir və bunları bu cür götürürük. Soğanları bu cür xırda-xırda doğrayıram və göyərtilərimizi də bu cür xırda şəkildə doğrayırıq və soğanlarımın üzərinə əlavə edirəm. Və indi isə mən mangalda bişən tərəvəzlərimizin qabığını soyuram. Gördüyünüz kimi çox gözəl bir şəkildə bişmişlər. Mən bunların qabıqlarını soyuram və doğrayıram. Gördüyünüz göyərtinin soğanın üzərinə doğrayıram və bunları qarışdırıram. Gördüyünüz kimi kebablarımızı qoyuruq və bişiririk. Hələ bişməyib və bunları tamamilə qızardıqdan sonra hər iki tərəfinə çeviririk və götürürük. Və kebablarımız artıq bişdi. Gördüyünüz kimi çox gözəl bir şəkildə qızardı. İndi isə şişlərdən kebablarımızı çıxarırıq. Yəqəli. Və salatımızı indi isə yaxşı-yaxşı qarışdırıram. Dadları bir-birinə qarışır. Onu da deyim ki, duz da əlavə edin zövqə görə. Artıq salatımız gördüyünüz kimi hazırdır. Gördüyünüz kimi artıq mangal kebabımız və mangal salatımız hazır oldu, həm də kebab salatımızdır. Bu cür olmalıdır. Siz də bu cür bu reseptlə hazırlayın. Çox dadlı və ləzzətli olur. Və mən hələlik sizlərlə sağollaşıram. Göz haqqınızı halal edin. Gələcək videolarımızda görüşənə dək. Əgər videolarımı bəyənirsinizsə, like etməyi, bəyənməyi, yorum yazmağı və kanalıma abunə olmağı unutmayın. Hələlik sağ olun.